məktəbli əşyasını Fransız kimyaçı Nicolas Conte kəşf edib. Gil və qrafiti qarışdıraraq yandıran və taxtadan düzəldilmiş çubuğun içinə qoyan Conte 1795-ci ildə onun patentini də alıb. İlk bu məktəbli əşyasının fabriki isə Nyu-Yorkda təsis edilib. Söhbət hansı məktəbli əşyasından gedir? Demək, məntiqdən 3-cü sualın izahını soruşuruq. Uşaqlar kim izah eləyəcək? Burada 43-dən 5 çıxıb eləyir 38, 38-in tərsini yazırıq. Burada 73-dən 8 çıxır eləyir 65, 65-in tərsini yazırıq eləyir 56. Deməli 45-dən də 6 çıxacaq eləyir 39, 39-un da tərsini yazacağıq da 93. Düzdür. Aferin uşaqlar, alqışlayaq. Necə gedir yarışma? Yaxşı. Yaxşı. Hansı sual xoşunuza gəlib hələ ki? Dünya görüşündən o pişir sualı. Siz sağ olun. Aferin sizə. Uğurlar. Davam eləyin. Necədir vəziyyət? Yaxşı. Yaxşıdır. Hansı sual xoşunuza gəlib ən çox? Dünya görüş. Dünya görüş. Yaxşı, maraqlıdır. Hə. Aferin sizə. Uğurlar. Çox sağ ol. Ayın ulduzları komandası necədir vəziyyət? Çox yaxşıdır. Uşaqlar da çox sağ olsun ki, kömək eləyirlər. Təşəkkür edirəm. Ən çox hansı sual xoşunuza gəldi? Hamısı ancaq Həsənlə Xədicə daha çox cavab verir. Aferin sizə. Uğurlar uşaqlar. Deməli, ağıllı beşli komandası necədir vəziyyət? Yaxşıdır. Niyə pis? Axırıncı. Ola bilər. Yarışma hələ qurtarmayıb. Hələ açılmamış 3000-dən çox, 3000 baldan çox sual var. Yaxşı, həvəsə düşmürsüz. Aferin. Uğurlar uşaqlar sizə. Nədir vəziyyət? Niyə? Uduzurum. Hələ uşaqlar, görün orada nə qədər sualımız var. 3 dənə suala düz cavab verərək qabağa keçə bilərsiniz. Yaxşı? Həvəsdən düşməyin. Sağ olun. Altı necə almış uşaqlar? Orada kağız Burada ən altdakıdan sağ tərəfdəkini toplayırıq, buradakı alınır. Burada da rəqəmin təmini toplayırıq. Burada rəqəmin təmini toplayırıq. 1-dən 6, 7 eləyir. 7-nin üstünə 9 gəlirik. 19 səs gəlir. O birisi komandaya keçək. 8 ilə 5 toplayanda 13, 1-i vururuq 3, 10 sən 7-ni toplayanda 20, 2-ni 0 vururuq 0. 19 19 toplayanda 28, 2-ni 8 16. Deməli uşaqlar, cavabımız Fəal Gimnastiklər komandası deyir ki, Dünya görüşündən 4-cü sualı səsləndirirəm.
Latın dilindən tərcümədə şüalandırıram, şüa buraxıram mənasını verən bu informasiya vasitəsi naqilsiz əlaqənin bir növüdür. Bu informasiya vasitəsinin geniş yayılma səbəbi onun yığcamlığıdır. Bu o deməkdir ki, onu çox rahatlıqla bir yerdən başqa yerə daşımaq olur. İstər istirahət vaxtı, istər sükan arxasında və istərsə də küçədə gəzərkən ondan istifadə etmək insanlar üçün xoş olur. Azərbaycanda ilk dəfə 6 noyabr 1926-cı ildə "Diqqət, danışır Bakı" sözləri ilə yayımlanıb. Bu, Azərbaycan xalqının siyasi və mədəni həyatında böyük bir yenilik idi. Söhbət nədən gedir? Azərbaycanda ilk dəfə 6 noyabr 1926-cı ildə "Diqqət, danışır Bakı" sözləri ilə yayımlanıb. Cavabımız radio. Bu ölkədə insanlar çox vaxt düyüyür. Çubuqla yemək adətdir. Texnologiya və science istehsalatında dünyada məşhurdur. Günəşin doğduğu ölkə adlanan bu ölkə 7000 adadan ibarət eyni adlı arxipelagda yerləşir. Əsas nəqliyyatı qatar və metrodur. Dünyanın ən sürətli qatarı bu ölkədədir. Zəlzələlərin daha çox olduğu ölkələrdən biri olan bu ölkə hansıdır? Zəlzələlərin daha çox olduğu ölkələrdən biri olan bu ölkə hansıdır? Cavab Yaponiyadır. Birinci cavab verən, yəni düzgün birinci cavab verən mübariz tamamlasın. Ona görə 500 bal mübariz tamamlasın hesabına yazılır. İlk dəfə 16-cı əsrdə İtalyan alimi Galileo Galilei icad etmişdir. O, şüşə kürənin dərinliyini daha şüşə boruya değdirməli, içinin yarısından aşağı su dökür. Boruyu çevirərək açıq tərəfini içərisində su olan qaba tökür və sonra su olan qaba qızdırılır. Su qızdıqca borudakı suyun səviyyəsi dəyişir. Bu səviyyəyə əsasən maddənin isti və ya soyuq olmasını təyin edir.
Ən yüksək bal yığan komandası bir. Mübariz komandasıdır, aferin uşaqlar. 1800 balla. Digər komanda isə Ayın Ulduzları, bəli. Aferin. 5-ci siniflər arası keçirilən xəmsə bilik yarışmamızın növbəti finalistləri özünüz təqdim eləyin. Bizim qrupumuzun adı Ayın Ulduzları, komandan isə mənəm, Ayan Əliyeva. Biz təbiət elmləri təməlli gimnaziyanın şagirdləriyik və qazanmağımıza çox sevindik. Necə keçdi yarışma sizin üçün? Çox yaxşı keçdi. Suallar necə idi? Yaxşı idi. Xoşunuza gəldi? Finaldakı rəqibləriniz haqqında nə deyirsiniz? Qalib olasınız yoxsa? Məncə biz qalib olacağıq. Uğurlar uşaqlar. Növbəti qalib komandamız, finalist komandamız Mübariz komandasıdır. Kapitan kimdir uşaqlar? Özünü təqdim elə. Salam, mən Yusuf Rəcəbli, xəmsə yarışmasında Mübariz komandasının kapitanıyam. Biz final keçəcəyimizə inanırdıq onsuz da. Bütün rəqiblərimi təbrik edirəm. Hansı məktəbi təmsil edirsiniz? Təbiət elmləri təməlli gimnaziya, bir uşaqda komandadan 6 nömrə tamamlamışlar təmsil. Afərin sizə. Hansı sual daha çox xoşunuza gəldi uşaqlar? Bu sualı ola bilər. Mən uşaqlarla yapmadım. Mənə görə ən maraqlı sual Yaponiya sualıdır, Yaponiyaların sualıdır. Orada bizdən soruşurdular ki, dünya üzrə ən sürətli qatarlar harada yerləşir? Orada çubuqla yemə adəti var. Ona görə də Yaponiya seçmişdi. Mənə görə ən maraqlı sual o sual idi. Kim düzgün cavab vermişdi o suala? Kim tapmışdı Yaponiya cavabını? Sənin nəsə sözün var? Mənim sadəcə bu sözüm var ki, bu yarışmanı biz həm uğurumuzda, həm də birlik qazandıq. Həm də ən çox sağ olsun kapitan Yusuf Rəcəbli ikinci dəfə də bu yarışma gəldi və ən çox o suallara cavab verdi. Afərin uşaqlar. Başqa nəsə demək istədiyiniz bir şey var uşaqlar? Afərin, uğurlar arzulayıram sizə finalda. Qalib olacaqsınız? Görək də. Uğurlar arzulayıram sizə.